Salam dəyərli Cəbhə TV izləyiciləri, hər birinizi xoş gördük. Yenə də həftəlik proqnozlarla qarşınızdayıq. 30 iyun 6 iyul aralığının belə deyək ki, 2 ayın qovuşması dönəmində gözlənilən olaylardan, proqnozlardan sizə bəhs eləyəcəm. Nəhayət ki, bu həftə planetar quruluş sülh vəd eləyir və ümid eləyək ki, doğrudan da dünyamızda bu bir neçə nöqtədə baş verən çaxnaşmalar, hərbi qarşıdurmalar nəhayət ki, atəşkəsə, sabitliyə, sülhə yönəlik olaylarla nəticələnəcək. Çox istərdik bunu, amma bəzən insanlar var ki, yer, göy bioritmindən çıxır və planetar quruluşun belə deyək ki, əleyhinə gedir. Amma hər halda astrologiyanın göstərdiyi bütün detallar bu həftənin xüsusən də 2-5 iyul aralığında artıq böyük sülhlərin yaranmasından, dünyanın sakit olacağından xəbər verir. Ümid eləyək və dua eləyək ki, belə olsun. Amma ayrı-ayrı fərdlərə gəlincə, ümumən sağlamlığın qeydinə qalmaq, yarımçıq təmir tikinti işlərinə məşğul olmaq, istirahət eləmək, bax bu kimi məsələlər üçün daha uğurludur. Nəinki yeni işə başlamaq, riskli işləri böyütmək. Daha çox, məsələn, mən tövsiyə edərdim ki, daha çox istirahətə yönəlik, məkan dəyişikliyində fərqli adamlarla, çoxdan görmədiyiniz adamlarla görüşəsiniz. İndi gəlin ayrı-ayrı bürclərə baxaq, görək konkret istiqamətlər necədir. Qoç bürcü. Xırda maliyyə çətinliklərinə baxmayaraq bu ərəfədən razı qalacaqsınız. Ətrafınızda baş verən nikbin olaylar, eləcə də xoşməramlı təkliflər ovqatınızı xeyli yüksəldəcək. Məhəbbət məsələlərində bürüzə verdiyiniz kobudluğu aradan qaldırmaqla özünüzə qarşı böyük rəğbət yarada bilərsiniz. İyulun 6-sında qidada diqqətli olun, zəhərlənmə ehtimalı ola bilər, mədə həssasdır deyə. Boğa bürcü. İyulun 3-ünə qədər özünüzə diqqət yetirməyi unutmamalısınız. Əgər bunu bacarsanız, sonraki ərəfədə hər şey zövqünüzlə uyğun tərzdə cərəyan edəcək. Sürprizlərlə üzləşmə ehtimalınız da böyükdür. İstənilən situasiyada öz iradənizə uyğun hərəkət edin. Ulduzlar başqalarının məsləhətlərinin bu ərəfədə o qədər də səmərəli olmayacağını bildirir. Əkizlər bürcü. İxtiyarınızda olan bu həftə bir qədər təzadlı şəkildə cərəyan edəcək. Əsəbi situasiyalarla qarşılaşma ehtimalınız da var. Bazar ertəsi hansısa ciddi iştahınıza getməyinizdə məqsəd uyğun deyil. İyulun 1-də və 3-də mübahisəyə cəlb olunacağınız gözlənilsə də, həftənin qalan günləri nisbətən sakit keçəcək. Səyahət üçün qarşınızda füsunkar bir zaman durur. Bəlkə də səyahətə çıxsaz bu dediklərimiz negativ görünənlər baş verməyəcək. Xərçəng bürcü. Bürcünüzün aktivləşməsi həftə boyu maraqlı hadisələrlə rastlaşmağınıza şərait yaradacaq. Bu arada çoxsaylı ünvanlarda olacağınız da gözlənilir. Deməli, səfərə çıxmaq üçün hansısa tərəddüdə ehtiyac yoxdur. Əgər təşəbbüs öz tərəfinizdən olmasa, işgüzar sövdələşmələrdə iştirakdan yayınmalısınız. İyulun ilk 2 günündə şəxsi büdcənizdə artım gözlənilir. Şir bürcü. Astroloji göstəricilərə inansaq, iyunun son günündə ümumi əhvalınız qənaətbəxş olmasa da, təzə ayın ilk günlərini rahat şəkildə keçirəcəksiniz. Əsəbi situasiyalar aktivliyinizi azaltsa da, çalışın ki, istirahət günlərini öz evinizdə keçirəsiniz. 3-5 iyul aralığında isə çoxsaylı sürprizlər yolunuzu gözləyir. Yeni iş təkliflərindən imtina etməyə tələsməyin. Qız bürcü. Qarşılıqlı münasibətlərdə güzəştə getməyi bacarın. Özünüzün müəmmalı və qapalı aparmaqdası səmimiyyətlə və nəzakətlə şəxsi büdcənizi nəzarətdə saxlayın ki, var məqamda çətin vəziyyətdə düşməsiniz. İyulun 3-ünə qədər olan ərəfəni dinc şəkildə başa vurmağı bacarsanız, rahatlıq tapacaqsınız. Nəzərə alın ki, təzə ayda qarşınızda, yəni iyul ayında qarşınızda böyük perspektivlər durduğu üçün aktivlik göstərməlisiniz. Tərəzi bürcü. Bazar ertəsi və bazar günü istisna olunmaqla həftənin digər günləri bir qədər gərgin keçə bilər. Ulduzlar səhhətinizlə bağlı bəzi problemlərin baş qaldıracağından xəbər verir. Amma cümə axşamı uzaq səfərlərə çıxsanız, hadisələr yaxşı müstəviyyədə keçə bilər. Qərar çıxararkən başqalarının rəyini də nəzərə alın, çünki bəzi həyati məsələlərdə təcrübəniz azdır. Əqrəb bürcü. Füsunkar səyahətlər yolunuzu gözləyir. Maddi imkanınız yol verdiyi halda bu kimi şanslardan kənarda qalmayın. Şəxsi münasibətlərdə yaranmış soyuqluğu aradan qaldırmağa çalışın. Amma bu arada cərəyan edən proseslərin nəticəsi həm də çıxardığınız qərarlardan asılı olacaq.
Xırda bir yanlışlıq sizə baha başa gələ bilər. Soyuq qidalardan uzaq olun. Oxatan bürcü. Gəldiyiniz nəticələrə ciddi fikir verin. Yalnız bu halda uğurlarınız arta bilər. Bu 2 ayın qovşağında ailənizin, eləcə də qohumlarınızın problemlərinə biganə yanaşmayın. İxtiyarınızda olan bu ərəfədə elə edin ki, ümumi gərginlik irəliləyişlərinizin qarşısını almasın. Ayın 3-də pul barədə ciddi düşünün. Səfər üçün uğurlu vaxtınız isə şənbədir. Oğlaq bürcü. Əsəblərinizi cilovlaya bilsəniz, xoş məqamlar yaşayacaqsınız. Ələlxüsus da ailə üzvlərinizlə mülayim davranmalısınız. Göy qübbəsi xəbər verir ki, iyulun ilk günlərində taleyinizdə uğurlu dönüş mərhələsi başlayacaq. Bu yolu özünüz qazandığınızdan ulduzlar sizə dəstək verəcək. Amma bədxah adamların təsirindən qorunmağı da unutmamalısınız. Su tökən bürcü. Bu həftə daxili süslüyünüz əməlli başlı səngiyəcək. Bu isə nəticə etibarilə nəzərdə tutduğunuz planların reallaşmasını asanlaşdıracaq. İyunun 30-u üçün ulduzlar sizə sürprizlər də vəd edir. Fəaliyyətdən başqa bütün sahələrdə xoş məqamlarla rastlaşacaqsınız. Amma cəfəng şeylərə çox da pul xərcləməyin. İmkan daxilində səfərləri bu həftəlik təxirə salın. Balıqlar bürcü. Bəxtinizdə olduqca uğurlu bir həftə var. Heç bir maneə ilə və ya qanqaraçılığı ilə rastlaşmayacaqsınız. Göy qübbəsi ətrafınızda olanlara qarşı özündən razılıq göstərməyinizin əleyhinədir. Sadə olun. Yalnız bu halda nüfuzunuzu artıra bilərsiniz. Maraqlı hadisələr, gözəl insanlarla rastlaşma ehtimalınız da böyükdür. Başınız çıxmayan müzakirələrdən isə qaçın. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.